Kızıl yumurta yumurtalayan gaz hikayesi geçmişe kavuşandan sonra ben yol ayrıcında kaldım. Çekmeli bir şey aktarılır. Ya kanundan kenarda kalmalıydım ya da kahraman olmalıydım. Ne olacağını bilmedim. Ama bir şeyi dakik hatırlıyordum. Ben çekmeli pişiyem. Demeli çekmeli pişiysen? Bilirsiniz ben yok. Çekmeli pişiy. Üç şeytan. Bu bir yabırçılıktı. Ümumiyetle beni ne de günahlandırırlar. Göreceksiniz. Siz beni başka bir şeyle sefsalmışsınız. Karşılayın Şahzade Alessandra de la Gamba. Ela Hazret, özümü sizin lütfünüze teslim edirem. Kes sesini! Kalbim mene mehsus değil. Bunda benim günahım yoktu. Biz evveller hiç vakit karşılaşmamışık. Hayır, Sinyor Pişik. Alovun üreği adlı yağut taşı yoxa çıxıb. Mene mühteşem hazinem. Bir vaxtlar onun yerleştiği yerde indi boşluğdu. Sizi bura getirmeyde bir məqsədim var. İstəyirəm ki onu tapıb mənə qaytarasız. Mən sizə xidmət eləyəcəm. Hə, siz heçindən qorxmayan pişik kimi nüfuz qazanmışsınız. Bəli, bunu tanmaq olmaz. Geriyə! Nə deyirəm, daha ətraflı bəlumat verin. Daşı məşhur fransız kələkbası uğrayıb. Le şüşüt. Le kim? Le şüşüt. Diyər adı pıçıldayandı. Bəs biz niyə pıçıldayırıq? Onun adı pıçıldayandı. Xahiş edirəm, onu tapın. Nə qədər istəsəz pul verərəm. Pul lazım deyil. Göz yaşlarınızı silin. Çox sağ olun, çox sağ olun. Sinyor Çəkməli, cinayət yerində pıçıldayanın 3 əl altısını tutmuşuq. Cinayetkarın yuvasının harda yerleştiğini yalnız onlar bilir. Ama bize hiç ne demirler. Benim yanımda dilleri tez açılacak. Yemek. Su. Tuvalet kağıdı. Sizi haberdar eləməliyəm. Biz hələ bu kadar vəhşi ve qəzəbli cinayetkarlara rast gelmemişik. Mən çəkməli pişiyəm. Qorxu hissi mənə yatdı. Qapını açın! Bu nədir? Zarafatdı? Yox, bu iblislərdi. Bunlar? Yaxşı, yaxşı. Sinyor, əgər bu şeytanlar pıçıldayanı və daşı tapmağa kömək eləsələr, mən yəqin ki, onları azadlığa buraxaram. Nə deyirsiniz, balaca pişiklər, mənə kömək eləyəcəksiniz? Şahzadə, hesab eləyə bilərsiniz ki, yağıtınız artıq tapılıb. Pişik əmiyə pıçıldayanın yaşadığı yeri göstərin. Bunun müqabilində balıq çubuqlar yeməyə gedəcək. Hə, bilirəm, oynamaq istəyirsiniz amma. Ey, nə inirsiniz? Dayanın! Ay, ay. Qaytar, onlar mənimdir. Ay, ay. Yox. Yox, yox, pişiklər, qardaşlar. Bu mənim nüfuzuma ağır zərbədir.